Aha. Aha. Demək, vurğudan danışsaq, əgər vurğu ümumiyyətcə vurğunun vurğunun rahat tapılma qaydasını demişdim sizə ki, müəllimlər, biz heca vurğusundan istifadə edərək rahat tapa bilərik. Və Azərbaycan dilində vurğunun 3 növü mövcuddur: heca vurğusu, məntiqi vurğu, həycanlı vurğu. Və ümumiyyətcə cümlədə, baxın, hər hansı bir sözün düzgün, belə deyək də, tələffüz zamanı birinin digər, yəni sözə nisbətən daha güclətli e, səslənməsi, yəni sözdən söhbət gedir. Bu mantiqi vurğudur. Yəni bir söz digərlə nisbətən daha güclətli deyiləcək. Mən sabah e, e, məsələn yaxşı qiymət alacaq. Yaxşı sözünü daha üstə deyirəmsə, bu məntiqi vurğudur. Amma heca vurğusu isə, müəllimlər, sözdə hecalardan birinin o birinə nisbətən güvətli deyilməsi zamanı baş verəcək heca vurğusu. Və heca vurğusunu taparkən birinci əsas qaydamız, yəni düzgün məyənnəşdirmək üçün ilk öncə sözü hecalara ayıracaqsınız. Hecalara ayrıldıqdan sonra vurğunu hər bir hecanın üzərinə qoyacaqsınız. Və ən sonda yəni fikir verəcəksiz ki, daha yüksək tələffüz zamanı, daha yüksək dediyimiz hissədə, e, yəni hansında daha uğurlu alınırsa, vurğu həminə necəyə düşəcək. Məsələn, e, kitab sözünə baxın, indi kitab sözünü yazaq. K i t a b. Kitab sözündə baxın, iki hecalı sözdür. Ki, tab sözü, düzdür? İlciyə salaq vurğunu kitab demirik, deməli ilk hecəyə düşmür. Kitab. Düzdür? İlk hecəyə, ikinci hecəyə düşəcək. Və bunu da nəzərdə saxlayın ki, müəllimlər vurğunu biz həmişə, həmişə saitin üzərində qeyd edəcək. Deməli, kitab sözündə vurğu son hecəyə düşdü. Gördünüz, tapa bilmirsiz, cümlədə işlədin. Cümlədə işlədəndə sözün düzgün tələffüzünü də yenə yəni, seçə biləcəksiniz. Bir də bunu deyim ki, milli mənşəli sözlərimizdə vurğu əsasən son hecəyə düşür. Baxın, əsasən ona görə deyirəm ki, istisna hallar var ki, e, bəzən sona düşməyib də əvvələ, ortaya düşüb milli mənşəli, mənşəli ola biləcək sözlərimiz mövcuddur. Və bu sözləri təbii ki, sizin nəzərinizə çatdıracam. Baxın, bəzi sözüydür. Gəlin qeyd edək. Bəzi sözü yazırıq. Bəzi bəzi sözündə baxın. Ə, bəzi sözündə vurğu ilk əcəyə düşür. Ənin üzərinə. Baxmayaraq ki, milli mənşəli sözdür, amma istisna olaraq biz bu sözü götürə bilərik. Məsələn, ə, yenə sözünü götürə bilərsiz. Yenə sözünü götürə bilərsiz. Yenə. Yenə sözündə ilk əcəyə düşəcək. Sonra ə, götürə bilərsiniz necə sözünü necə ilk heca sanki sözünü sanki baxın ilk heca e, sonra uyğun olaraq götürə bilərsiz e, e, bildir sözünü dönən sözünü sırağa gün sözünü sonra sözünü yəni bu kimi sözlərimiz var ki bunlar vurğunu ilk hecəyə qəbul edir. Mil, e, yəni milli məşəhə sözlərdə əsasən vurğu son hecəyə düşər. Amma bunlar istisnadır dəbizə bayaq yəni digərlərini də digər yerdə qalan hissəndə dedim. E, və bir də bunu deyim ki, e, alınma sözlərdə vurğu ortaya, əvvələ, hətta sona da düşə bilər. Yəni bu da nəzərdə saxlayın. İndi gəlin beləy dəy e, müəllimlər Ə e, biz e, vurğudan danışarkən, yəni sözdə uzun tərəfiz olan saitləri də görürük və uzun tərəfiz olan saitlərlə vurğu eyni hecəyə düşəcək, yəni sözlərimizdə mövcuddur. Vurğu ilə, vurğu ilə hecanı qarışdırmayaq. Vurğu deyəndə hecaların birinin digərinə nisbətən güvətli tələffüz olması zaman axtarırıq. Heca deyəndə sözdəki, belə deyək də, hecaları tapırıq, amma uzantı desək sözdə uzanan saiti tapırıq. Uzanan saitlə vurğunu qarışdırmayaq. Yaxşımı? İndi baxın, yazıram burda bəzən. Bəzən. Bəzən sözündə vurğu, ə, yəni ilk əcəyə e düşəcək, baxmayaraq ki, bəzən ilk əcəmizdəki e hərf uzanır. Yəni ə hərfi uzanır. Bəzən Sonra "yəni" sözü var, "yəni". "Yəni" sözündə e, vuruğu ikinciyə düşsə də, yenə də "yəni" ə e, uzun tələffüz olunur. Aydındır? Bunu nəzərdə saxlaq. Lakin sözündə də həmçinin, yəni bu qayda gözlənir. Və bənzər sözlərimiz var ki, məlumər tərəfindən qarışdırılır. Baxın, e, "Atlant" düzdür. "Atlaz" Servis servis. Birsiz necə tapacaqsınız, müəllimlər? Beləcə tapın. Sonuncu hərfə baxın, z-dir, düzdür? Birinci burada vurğu sona düşür. Amma atlas seçmisiniz? Atlas xəritə. İlkəcəyə düşür. Servis servis ilkəcəyə düşür. Z əlifbanın son hərfi olduğu üçün bilin ki, z ilə yazılıbsa atlas, servis Bu sözlərdə vurğu sona düşər. Z hərfinin son hərfidir. Amma s hərfi olanda bilin ki, ilk e əcaylara düşəcək. Yaxşımı? Niyə görə? Baxın deyirəm ki, atlas burada azı, yəni z olduğu üçün özündən əvvəlki, yəni sözə artırılacaq vurğu belə deyək də, vurğu z-dan əvvəlki əcəyə e düşəcək, yəni sonuncu əcə e sayılacaq bu. Amma atlas xəritə deyəndə Məsələn, atlas xəritələri var. İlk əcadadır. Amma atlas parça deyəndə vurğu son əcəyə düşür. Məsələn, servis sözü. Servis evdə istifadə etdiyimiz əşya mənasındadır. Servis. Baxın, vurğu son əcəyə düşüb. Amma servis, məsələn, avtoservis, burada artıq vurğu ilk əcəyə düşəcək. Aydındır, müəllimlər? Sualımız var? Sualımız yoxdur, bəyəməndir. Sonra paronim sözlər də da, elə. A, bu sözlər bəli samitin dəyişməsi ilə bağlı olan sözlərdir, bəli. Bucür götürə bilərik. A, və a, siz bir də deyim sualınızı zəhmət olmasa. Yox, paronim sözlərdir, onlar deyil, məlumət. Yəni hərf dəyişikliyi olan da paronimdir, oldu da, yəni axırda. Bəli, biz bu hissəni leksikologiya bəsimizə keçəcəyik. Yani amoforum sözlerdi, amograf sözlerdi, paronim sözlerdi. Bəli, paronim sözlərdə hər hansı bir belə deyək də saitlərin dəyişməsi ola bilər, samitlərin dəyişməsi ola bilər. Bəli, paronim sözlərdir bunlar. Amma bu fonetikanın izahı deyil. Çünki belə deyimdə fonetik xüsusiyyətlərin ictirasında götürüb sizə leksikologiya ilə bağlı nə isə bir fikir bildirsələr ki, bunlar paronim sözlərdir. Bu, bilin ki, onsuz da yanlış bətdir. Çünki biz fonetik xüsusiyyətlər zamanı Onların paronim, amonforum, amoqraf sözlər olmasını, amo anonim olmasını axtarmırıq. Bu leksikologiyaya aidd, fonetikaya aidd deyil. Qəşəng sual oldu əslində. Yəni müəllim baxacaq ki, həm səxə doğrudur, həm də amonforum sözdür, amoqraf sözdür və paronim sözdür. Səhv yoxdur testdə. Bilin ki, fonetikanın Fonetikaya aid olan bölməni leksikologiyaya aid olan bölmə ilə əlaqələndirə bilmərik. Əgər əlaqələndirilərsə, məsələn, fonetik xüsusiyyətlərdə biz leksikologiyaya aid olan hər hansı bir təhlili görsək, bu yanlış olacaq. Yaxşı, bu bənd də onsuz da yanlış olacaq. Ümid edirəm yadda qalar. Bəzi sözlərimiz var ki, müəllimlər, bunlar dediyim ki, müəllimlər tərəfindən qarışdırılır. Məsələn, kassir sözündə vurgu son hecəyə düşər. Kassir. İməclik sözündə son hecəyə düşər. Dedikdə servis sözü zaman bitirsə son hecəyə düşəcək. Düzdür məsələr. Yəni bunu nəzərdə saxlayaq. Yəni bunlar ə, əsas məqamlardır. Bir də qeyd edəcəyim sizə ondan ibarət olacaq ki, ə, vurğu zamanı, yəni bayaq da sizinə qeyd etdim, sonu x şəkilçisi ilə bitən ə, sözlərdə ə, vurğu həm əvvələ, həm də sona düşə bilər. Ümumiyyətcə vurğusunun yerini dəyişməklə Gəlin və mən sizin üçün bir neçə söz qeyd edəcəyəm ki, bu sözlər e, vurğusu dəyişməklə mənası dəyişə biləcək sözlərdir. Gəlin bu sözləri qeyd edək. Baxın müəllimər, sonu x şəkilçisi ilə bitən bütün sözlərdə e, vurğusun dəyişməklə mənası dəyişən sözlər, yəni sırası olacaq. Məsələn, elektrik sözü var. Elektrik. Sonra grafik sözü var qrafik, fanatik sözü var. Eee, sonra satirik sözü var. Eee, sonra e, qeyd edə bilərsiniz, romantik sözü var. Akademik sözü var. Eee, qrafik yazmışıq, bəli. Yəni bu kimi sözlərdir ki, vurğusu dəyişməklə mənası dəyişə biləcək sözlərdir. Lirik sözündə bura yazaq. Lirik. Baxın, sonu x şəkilçisi ilə bitən sözlər. Düzdür? Baxın, bu sözlərdə, yada saxlayın ki, vurğusu dəyişməklə mənası dəyişə bilən sözlərdir. Məsələn deyəcəm lirik. Bu isim olduğu halda, məsələn deyim lirik şair, artıq bu sonuncu lirik vurğu sonəcə düşəndə sifət əlamət bildirəcək sifət olacaq. Düzdürmü? Sonra qrafik sözündə, e, qrafik sözündə vurğu son hecəyə düşərsə, məsələn, qrafik, e, qrafik, məsələn, e, işarə, hər hansı bir bir əlamət bildirəcək söz kimi şərənəndə vurğu sona düşər. Amma qrafik hər hansı bir qrafikdən söhbət düşəcəksə, əgər ilk hecəyə düşəcək vurğumuz. Yəni bu e, satirikdir, fa fanatikdir, akademikdir, lirikdir. Yəni bu kimi, həmçinin romantikdir. İkinci hecəyə düşəndə, əksər hallarda ikinci hecəyə düşəndə peşə mənasını verəcək. Məsələn, elektrik. Burda ikinci əcəyə düşəndə E hərfinin üzərinə peşə mənasını bildirəcək. Amma sonuncu əcəyə düşsə elektrik sözündəki sonuncu əcəyə düşsə vurğu məsələn enerji mənasında olacaq. Məsələn, fanatik sözünə baxın indi. İkinci əcəyə düşsə fanatik isim olacaq. Amma sonuncu əcəyə düşsə fanatik sifət olacaq. Həmçinin estetik sözündə bura aid edə bilərsiniz. Aydınlıq bunlar vurğusu dəyişməklə mənası dəyişə bilən sözlər sırasına aiddir. Və nitq hissəsində dəyişəcəyiniz zamanda məsəl üçün deyirik ki, birinci halda məsələn, elektrik sözündə, ikinci halda, yəni ikinci vuruq hecəyə düşəndə vurğu isim olur. Elektrik sözündə də, yəni sonuncu hecəyə düşsə yenə isim olur. Amma biz bunu bayaqları satirik sözü üçün və ya klasik sözü üçün deyə bilmərik. Çünki klasik sözündə ikinci əcəyə düşəndə isim olur. Amma klasik şair deyəndə artıq ikinci sonuncu əcəyə düşər bu sifət olar. Yadda qalar müəllimlər. Aha. Bəl, bəl. Oldu, bizim vurğusu dəyişməklə mənası dəyişə bilən sözlərimiz. Ümumiyyətcə vurğunu dediyim kimi çox sadə, rahat formada tapmaq istəyirsinizsə, sözü hecalara bölün və hecaları birinə digərinə nisbətən hər dəfə güclü tələffüz edin. Məsələn, ə, Azərbaycan sözündə baxın Azərbaycan. Az-ər-bay-can. Cəmi daha güvətli dediyim üçün deyirəm Azərbaycan sözündə vurğu sonuncu əcəyə düşür. Amma istisna halımız var, müəllimlər. Bütün sözlər xitab kimi işlənərsə, vurğu əvvələ düşəcək, ilk əcəyə düşəcək. Məsələn, deyirəm, vətənimsən Azərbaycan. Artıq mən xitab etdim. Azərbaycan. Demək, vurğu normalda, normalda Azərbaycan sözündə sonuncu əcəyə düşürsə, amma xitab kimi işlədəndə, xitab kimi söyləyəndə ilk əcəyə düşəcək. Yəni xitablarda bir qayda olaraq bilin ki, xitab kimi səslənəcəksə vurğu ilk əciyə düşəcək. Məsələn, hər hansı bir ad da deyə bilərik. Məsələn, normalda deyək ki, bənövşə. Bənövşə sözündə, yəni adında bənövşə. Vurğu son əciyə düşür, düzdür? Amma desəm ki, məsələn, uşağı çağırsaq, bənövşə, bura gəl, artıq burada vurğu ilk əciyə düşəcək. Düzdür? Bunu şeirlər formasında verə bilərlər. Sizə məsələn, Ceyran şəhəri var. Orda birində xitab edir, digərində sadəcə söz kimi deyir. Ə, yəni xitab olduğu halda Ceyran sözündə vurğu ilk əcəyə düşər, amma normalda Ceyran sözündə Ceyran. Ceyran demirik, Ceyran desək xitab olar. Ceyran son əcəyə düşəndə normalda, yəni adi söz kimi vurğu sonuncu əcanın üzərində qeyd olunur. Yaxşıma müəllim. Ə dərs, yəni vurğu cəhətdən bu qədər, vurğu mövzumuza dair yəni izahımız bu qədər.